Bugün səhər saatlarında Bakıda intihar hadisəsi baş verib. Reportun xəbərinə görə Azərsu Açıq Səhmdar Cəmiyyətinin əməkdaşı 1987-ci il təvəllüdlü Elxan Quliyev çalışdığı iş yerində Səbail rayonu ərazisində yerləşən su kanal idarəsində intihar edib. Konkret AZA açıqlamasında qurumun mətbuat katibi Anar Cəbrayıllı bildirib ki, intihar edən Azərsu əməkdaşı ailəlidir və 2 azyaşlı övladı var. Səbail rayonu ərazisində yerləşən su kanal idarəsində nasos qurğularının maşinisti kimi fəaliyyət göstərir. Anar Cəbrayıllı həmçinin bildirib ki, onun hansı səbəbdən intihar etdiyi bilinmir və hazırda prokurorluq əməkdaşları hadisə yerində araşdırma aparır.